Hepinizin uğurlu olsun. Aziz güzel sumqayıqlar, aziz değerli müştərilərimiz. Bir damcı alaq okudum. İndi sizə bir dəqiq kostüm təqdim edirəm ki, sağ olsun rəhbərliyim, oğlum. Qiymət 185 manat olub, ekspozlayın, bilərsiniz də vaxtlamalı. 100 manat endirimlə. Nə tək yubqan qiyməti dövür, nə tək pəncəyin qiyməti dövür. Bir dəqiq kostüma yaxşı baxın. Ölçü aralığı 42-dən 48-ə kimi. Bunun digər filiallarınızda göz rəngi də var, o da qiyməti 100 manat endirimlə. Bax, remont, müəllimələr, doktorlar, solidli, qəşəng giyinən xanımların tipi, möhtəşəm, hamda bir də kostüma, bax, bu onun yubqası. Süleymanova yazıb, salam əziz Nuruşum, işin avanda olsun, canın sağ olsun. Can var olasınız. Bütün Nərgiz ailəsinə. Can var olasınız, əzizdən, o Süleymanova kimsə mənim əzizimdir ya. Həmişə xoş sözlər. 100 manata təqdim edirəm, 185 manatlıq yeni kolleksiyadır. Amma bax, bax bunun pəncəyi nəyə düşsüz deyən. Düzdür, amma heç bunun təkliyində, bax, mısıq yaxa. Köynəyi, pat pəncə, material naturalini, babaxın, super bir də, üçlü dəsti, sağ olsun rəhbərlik, möhtəşəm bir də endirim verir. Bax, bunun tək pəncəyi, o qıda xoşuma gəlir, Ramilə. Giyinim, o giyinim də kakras, kakras 42 razmi. Bəlkə sən ala. Hə? Bəlkə sən ala. Hə, ala, bax, bu cürlə kostüm solidini, yanınızı bağlayır. Çox ədəbli bir də kostümdür, akuratlı, qol triçet ver, xanım, xatın, yubqası, bax, onun yubqasına da. Valla həyibdir bunu, bax, bizim müdriyyət bax, belə jestlər eləyir də, bax, bu cürlə üçlü dəst, endirimlə, tək qiymət 100 manat, bax, bu da pəncəyir, pəncəyinə baxın, heç tək qiyməti eləmir ha, pəncəyir. Südabə İbrahimova yazıb, salam gözəl Nərgiz butikin qızları bir dənəsiz. Can, var olasın Südabə xanım, bu da köynəyi, mısıq yaxı ilə, ədəbli, üçü bir yerdə endirimlə 100 manata. Bu endirimlər 5 filiyamızın 5-ində də keçərlidir. Salam, necəsiz gözəl xanımlar, sağ olun, yaxşı. 42-dən 48-ə kimi məhdud sayda, yəni bir seriyə. Dünən açdıq, seriyana yanı yoxdur. Sonra nə eləmişdir? Orada şindirimlə. Bax, bu da ölçüləri gözləyənlər. İllərin dostu Marimar, Mətin abi, var olasınız. Mətin abidən bir də mallar gəlir ki, özəl olaraq Nərgiz butika da. Bax, Marimar. Eşitdirlər. 35 eşitsinlər də. Bizə çatan var belə. Gəl, Ramiləcəm, gəl. Seva yazıb, super qadınsan, səni çox sevirəm, əziz bacım. Kim yazıb? Seva. Can, Seva xam, öpürəm. Şükür bugünkü günümüzə, həqiqətən, valla. İndi söhbədə möhtəşəm modni, modelini. Gəlsiniz, o zəyə bir söz, indi hələ dincəlmişsiniz də, həqiqətən. İndi sakitçilikdir, birazdanına başlayır. Qalaltı, Quba, Göygöl, hə? Gəş. İstirahətlər ki, başlayırıq, dağ, bax. İndi sizə bir dənə kostüm təqdim edirəm ki. Vüsailə xanım şalvar kostümlarını göstərir, endirimdə olan. Kafras, Vüska yaxın otur. 42-dən 48-ə kimi Exposline, yəni firmayı göstər. Exposline, qol triçet ver, qəşin baqatı, belli rezinkada şalvar. 42-48 Əleyküm salam, xoş gəlmişsiniz. Bax. Bəli, çoxdur gözəl xanım. Kətan şalvar. Kətan şalvar. Qəşək. Akuratlı, beyl narizin ki, naturkanın naturkası. Tək qiymət 100 manat. Yenə deyirəm, sağ olsun rəhbərlik. Mətanət Eydarova, Can Nuruş, bir dənəsən. Can, Mətiş, gəldiniz canıma, xoş gəldiniz. O Mətanət xanım bizə nə deyil? O Mətanət xanım deyil, başqa Mətanət xanım.
Bilirəm də, mənim heyti o. Dünəki Vətən xanım deyil. Yox, mən Ramilə Xvaci, ya digər Xvaci babu kostyumda. Valla bula əldə eləmək təhlüsü. Babu da eksposlarının hamda bir dəmə. Tək rubaşqanın qiymətidir. Qəşəng, naturalli pambıq şalvarla, endirimlə 100 manata. Ölçər aldı, 42-48-ə kimi. Sudabi Graf İbrahimova yazıb, Can Nuruş, bunlar mənlidir. Gəlin alın Sudabi xanım. Fira xanım yazıb, Nərgizin gözəllərinə eşq olsun. Nuruşdan yoxdur valla. Fira xanım, salamlayıq Fira xanım. Fira can, yaşdu ya, bas, bildin də nə? 100 manatları bəki göstərim. Hə, göstərim bəki. Bugünü 100-lə açmış ama, bax, o qədər qabiliyyət. Bunda bir dənə matriya. Fira xanım, öpürəm, sallı var iləsin. Fira xan da çox əzizdir. Mətanət xanım yazıb, Nuruş məni heç kimlə səhv salmaz. Mənim ürəyimsiz. Mətanət xanım, mən sizi heç kimlə səhv salmaram. Allah sizi var eləsin. Babu da super bir dənə plasiyadır. Biznici o, gəlir sizə qaşsız, quşsuz. O bir dənə orijinalli poesi var ki, Babakam da ciblərlə. Qəşəng bir şeydir həqiqətən. Əyində o qədər qəşəng alır. Mısif yaxı ilə. 100 manat şifon firmasıdır, tək qiymət 100 manat. Sonra keçib tərəfə. Rufana yazıb, salam gözəl xanımlar, ağ donlarınız var, bəli var. Ayka böyük bədən toy donlarını göstərəcək. Gəl bir dəqiqə keçib, Marimar silsiləsini. Kakoy Marimar. Hansı Marimar? Gəl keç Marimar, gəl buraya, gəl Vətən abi. Mətin abi bir də ekskluzivlər tikib ki mənim üçün. Bax, Marimar silsiləsindən natural ştafi da biz bu yayı Marimarla keçirəcəyik də inşallah. 42-dən 48-ə kimi 110 manata super bir dənə plasiyadır. Əkbər Oba yazıb, gününüz uğurlu olsun, təşəkkürlər. Çox var olsun, nə qədər izləyəcəyimiz var? 60. Hə, 60-ı da bizə nədir? Layiqli əzizlərimiz. Bax, bu prizmə əyində o qədər qəşəng alır. Həqiqətən də bax. Pambıq parça. Toysu, bu yayın malıdır da. Atduz, qəşəng, super bir dənə. Plasiyadır, çox bəyənirəm. Keçirin Marimar silsiləsinə. Buna bax, ağ qara, o bütün haqqı hesablı avuzu 130 manata. Bax, bu, o müştəriyə qiymət deyirəm, o 130 manatdır. 90 manata bax. Naturalli pambıq, nə dərzini puldur, nə materialı puldur. Öz ağ-qara printi bu qatma-qaşıqda o qədər incə, o qədər arıq tutur ki insanı. İsmail Nihat yazıb, yüpür paltarlar var, bəli var. Sonra bax. Salam xanım, necəsiz? Yaxşıq, troika dəstlərimiz var, bəli. Səhifədən də baxa bilərsiniz, belə də göstərəcək. Nə, indir- yaşıl paltarı istəyən xanım, buyurun, baxın. 55 manata. Mala bax. Kruta, modne. Strahet. Antalya malı deyə bu. Giyinin gedin bunu Bodrum'a, hə? Marmaris və Türkiyə arzası qalsın ki. Nereden almışsan, abla? 55 manata, mala bax. Könül yazıb, Can Nuruş, həmişə gözəl əhval ruhiyyədə olasın. Can, var olasın. Könül xanım. Nərmanov Könül xanım deyil mi əlimə? Nur Vüsal yazıb, Nunum. Çox var olasın, mənim əzizləyim də, Allah sizi var eləsin. 55 manata mala var. Həqiqətən nə verirlər, nə köynəyi dör, nə tək yubqası dör. 55, yəni ki, 55 manata. Sonra bax, bunlar da maşallah, jeba, 55 manata. Hə, Nərmanov, Nuruşum. Can, müəllimə necəsiz, mənim əzizim, 135 manat. Təqdim elədiyim qiymlər 55 manat, 42-dən 50-yə kimi, 50-yə, hatta 52-54-ə gedir də, nə bu gedir. Arxa zaryasqa yığılır, super bir dənə plasiyadır, material, Bespadovlu materialı, köynəyə qiymətlə, babu gögü, babu malinosu, həramilə. Toy donlarını göstərəcək Ayka xanım. Bundan da son 2 ədəd qaldı Sumqayıt filialına. Gözəl xanımlar, siz nə istəyirsiniz, soruşun biz sizə deyək, bizim əzizlərimiz susaq. 75 manata bax.
dağa, bağa, axşam tərəfə oturduz. Soy. Can, nə xoşmə, bəyənirsiniz bizi. Allah var nə. Nərmanovda bəli var. Nə xoş bizi, Allah sizi var eləsin. Gəl, buna da bir dənə endirim yapalım da, hə? Yapalım. Hə? Eləyək. Eləyək. 55. Olsun. Sağ olsun, rəhbərlik oturub. Kargo anca Nərgiz bu çıxış deyir, maşallah. Bu da 55, yəni ki 55 manat. Üç rəngi var. Sarısı. Nədir? Su yeşili. Su yeşili. Yeşil içində Ramilə baxır da. Bax, bu da berjinsi. O, Firaxam dastan yazıb. Elə mağazalar var ki, insan tez çıxıb qaçmaq istəyir. Amma Nərgizin xanımları mehriban və xoş münasibəti ilə ölkədə seçilir. Həmişə var olar. Va, ölkə sözü iki qat kaçör kimi deyirəm. Çox sağ olun, Firaxam. Allah razı olsun. Hələ siz bizim müştərilərlə öpüşüb, görüşüb. Gel, gedib də viçerini. Viçerini istəyirsiniz, mənim əzizlərim. Viçerini istəyirlər, bəli. Gel, viçerini ilə. Hanımlar, sürə köməkliyimə canlıya düşürüz, problem yoxdursa. Hə, yaxşı, onda qıraqda. Bu günü də viçerini ilə. Belə keçək, öyle hanımlar düşməz. Boşdur. Keçirik viçeriniləri. Aso bu Nərgiz viçeriniləri. Bu hələ belə sözdür də, həqiqətən də viçerini. Hə? Biçerin işinə Nərgiz butik baxıb, elə xüsusda özü mənliydi maşallah. Qucaq, qucaq. Gülmə ginə. Keçdi təqdimata bax. Hara gəlir? Səs gəlir. Latiya baxın, sərgi malı. Baba, mana bax. Toyda seçilmək istəyirsinizsə. Nərgiz butik müraciət. Ayan Nərgiz, yaşıl donun qiyməti 125 manat. 180 manatlıq paltar deyə biz 125 manat. Bir dənə platya bax. Bütün qaş işləmələrlə, müsik yaxı ilə. Bu da bir dənə bir sən nədir? Venetsiyada konkret. Çox qəşəngdir. Milyoner qeynanı obrazı. Heç buna qaşdaş taxma. Kilo ona brilliantı var evdə. Qoy qalın. Bu nə özü başlayacaq brilliantdır, hə? Bəli. Vitomu saxlayat olacaq. Neyi beğənsiz? Skrin eləyin, saxlayın, o əlbizə ki, videona gəlsin, mala da. Rıbqa madı, naturka rıbqa da. Super də. Biz canına çanda maşallah. Sonra bax. Qiymətindir nə alınca? Qafri rıbını 250 manata buna bax. Splashlı italyan şifonu, qafri. Karonu malı, super də malı ya. 50-dən 60-a kimi buna baxın. Nə istəyirsiniz? Əzizlərimi soruşun, biz sizə kömək edək. Yaxşı. Sürməyi gök. Mömə biraz yiyib kök deyib, amma mömə malı. Sonra bax, o çox bəyənirəm də. 280 marka fransız proşvası, grafinya model. Bu, 10 il çıxardı yiyin. Əyində çox gözəl qalır. Heç nə xoşlamayan xanımların tipidir. Bu bir dənə bit fasondur da. Buna qəşə qırmızı pomadı, qırmızı kablu. Qırmızı nokit də olar. Dırnaq. Dırnaq, asla. Mala baxın. Çay, nədir? Gül qurusu. Gül qurusu super bir dənə plansadır ya. Məxsus Nərgiz butika hazırlanıb. Üzü nurlu məmələ 50-dən 60 ölçüyə kimi bax bu mal. Ambre material modeldir, hə Hamilə? O neyinə deyir maşallah? Bizim ən sevilən. Nə qədər kiloda olursa onun o kök xanımlar, paltar tapa bilməyən xanımlar bizdidirlər. Sonra baxına baxın. Bu da sadə, şıq. Sadə deyəndə bir sürəcə bağalt paltar deyə, qollar proş var. Kürək normal dərəcədə proş var. Yəni slişqam o qaş. Çox aplikasiya xoşlamayan xanımların tipajı. Bundan son bir ədəd qaldı. Son bir ədəd 46-48 ölçü. Qiyməti 205 manata. Çox qəşəng rəngi. Əla, bax, 50-dən 60-a kimi. Qiymin qara qura, qiyma belə qəşəng. Elektra gök. Super bir də. Kostüm də. Ki... Beşərdılar.
44'dən 50'ye kimi super yeni kalem tabi. Sonra bak. O yaşını da göstereyim. Ha, babama bak on. Kafliri bunu. Zümrüdü kaşlarla poesini çok edebli. Hanım kadın ana obrazıdır. Abi gel bunu. Kafonu ölçüler gözleyenler. Məmmədov yazıb, dünən sizden alvar elədim. Can sağlığıyla ne aldınızsa. Allah bir nəvəzin versin. Bak, bu da bağatı. Bak, buna da heç nə qırqızıl, heç nə takmağı lazımdır. Paltarın özü bir dənə bağatısı var da. O kadar ince, o kadar arı tutur ki insanları.